Antalya'da sərxoş sürücü navigator izləyərkən yolu itirdiyi üçün parka girib. Unikolor xəbər verir ki, çıxışın olmadığını görən sürücü inatkarlıq edərək maşını ilə pilləkənlərdən enmək istəyib. Daha sonra nəqliyyat vasitəsi pilləkənlərdə ilişib qalıb. Əraziyə gələn polis sürücünün içkili olub olmamasını yoxladıqdan sonra onun sərxoş olduğu aydın olub. Sözü gedən şəxs isə açıqlamasında gedəcəyi yerin xəritədə o yoldan keçdiyini əsas gətirərək bu addım atdığını deyib. Böyük askıda kaldı araba zaten. Elle mi?